Salam, hər vaxtınız xeyir. Bu günləri mən sizlərə abituriyentlərin ən çox səhv etdiyi suallardan birinin izahını verəcəm. Gəlin 67-ci sualın izahına baxaq. Deyir ki, morfoloji təhlil ilə bağlı səhvləri müəyyən edin. Səhvlər istəyir bizdən. Eyni zamanda da morfoloji təhlil ilə bağlı səhvlər istəyir. Deyir ki, soyuducu soyutmurdu. Cümlə 2 leksik şəkilçili isimlə başlayır və 1 leksik şəkilçili feillə bitir. Bu doğrudur. Niyə görə? Baxın, soyutmaqdan soyutmaq, soymaqdan soyutmaq ucu. 2 leksik şəkilçili isim varmı? Var. Bir dənə leksik şəkilçili feil varmı? Var. Soyumaqdan soyutmaq. Deməli, bu bizdə doğru cavabdır. Bizdən səhv cavablar istədiyinə görə mən biri götürə bilmərəm. Ona görə bir olan cavabları mən atacağam. Baxıram ikinciyə. Kitab oxunduqca uşaqlar yeni suallar səsləndirirdi. Cümlədə həm məchul növlü feil, həm də mürəkkəb sifət var. Bəli, bu doğrudur. Çünki burada kitab oxumaqdan oxunur. Yəni ki, kimsə tərəfindən oxunur, məchuldur, məlum deyil kimsə tərəfindən oxunduğu. Məchul növlü feil var burada. Eyni zamanda da mürəkkəb sifət də var. Yeni. Ona görə 2 də bizdə doğru cavabdır. Mən bunu götürə bilmərəm. 2 olanları da atıram. Avtomatik A variantı qalır. İndi onun doğruluğunu yoxlayaq görək. Deyir ki, öyrətdiyin əsərlər səni daim insanların gözündə uca tutacaq. Cümlədə düzəltmə feil yoxdur deyir. Öyrətdiyin və tutacaq 2 dənə feil var. 2 dənə feil də sadə feillərdir, düzəltmə feillər deyil, düz deyil və sifətə də burada rast gəlinmir. Ona görə 3 də doğru cavab deyil. 4-ə baxıram. Deyir ki, yüküm ağırdır, qollarımı ağrıtır. Feil quruluşca sifətdən fərqlənir. Ağırdır sifəti sadədir, ağrıtır feili isə ağrımaqdan ağırtmaq yaranıb da burada düzəltmədir. Amma şəxs sonluğu ilə işləməmişdir. İndiki zaman şəkilçisi ilə işləmişdir. Bu bizdə yanlış cavabdır. Baxıram 5-ci. Deyir ki, eləliyinə fikir vermə, o bütün qabları o yuduzdurub. 3 əvəzlik işləmişdir deyir nümunədə və düzəltmə feil də işləmişdir. Əvvəlcə baxaq görək burada 3 dənə əvəzlik işlənibmi? Siz elə bilərsiniz ki, eləliyinə sözü əvəzlikdir. Bu yanlış düşüncədir. Niyə görə? Çünki elə deyil, elə fikir deyil, eləlik fikirdir. Bu artıq onun tərzini, halını bildirən zərfdir. Ona görə də burada 3 dənə əvəzlik işləməmişdir. Bu bizdə əvəzlik deyil, zərfdir. Bütün və o 2 dənə əvəzlik var burada. Amma düzəltmə feil var. Amma 2 dənə əvəzlik var, 3 dənə əvəzlik yoxdur. Ona görə bu da yanlış cavabdır. Deməli, doğru cavablarımız 4 və 5-dir. A variantı olur. Sağ olun, salamat qalın. Gələn videolarda görüşənədək.